Bəli. Ona görə 5-ci siniflə gəlmişəm. 7-ci sinifdə təzə sinif açıldı. Mən sinifdə Sevinç mərkəzində. 7-ci sinifdə Azadla bir sinifdə oxumuşuq, almışıq. Hər gün dərsdən sonra, dərsdə də bir yerdə olurduq, dərsdən sonra da bir yerdə olurduq. Azadla çox xatirələrimiz var. Mən onları danış-danış burada bitirə bilmərəm. Biz universitetə qəbul olan vaxtı da Hüseyin ağa bizim sinif yoldaşlarımız. Bəli, bəli. Hüseyin ağa Azad müəllim. Sinif yoldaşların şəklini Burada verirəm. arxada əvvəl Mirayı Şanlı sarayı var idi. Onun həyətində biz həmişə hər gün dərsdən sonra orada otururduq, orada görüşürdük. Azad Hüseyin ağa, mən orada oturmuşduq ki, görək necə olacaq, universitetə qəbul olmuşuq, olmamışıq falan. Azadın Naxçıvanskiyə qəbul olmaq xəbərini orada almışıq. Azad orada demişdik, bəs mən Naxçıvanskiyə qəbul oldum. Bu şəkildə davam edəcəkdim. Keçən dəfə mən hər dəfə fikirləşirəm ki, telefonlar falan çox dəyişikdir. Biz şəkildə olur. Azaddan bu Naxçıvanskiyə siz daha yaxşı bilirsiniz. Antisipasyon bir şey olmuşdur. Ali məktəbə. Ali məktəbə. Naxçıvanski. Yox. Ali məktəbə. Ali məktəbə. Nəsə var idi, biz getmişdik ora, Azad oradaydı. Getmişdik, biz də kalbasa qreyi falan almışıq. İndi hamımız təzə tələb olmuşuq. Uşaqlarla yığışdıq, getdik. Keçən dəfə orada zal var idi. Zalına getmişdik. Belə bir epizoddan yadındaşıq. Getdik. Azadı buraxmadılar heç hansı restorana. Elə orada daşın zadın üstündə oturduq, qrivlər zaten yedik. Biraz elə kubiksat var idi, içəridə kubiklərin zadın üstündə oturub, tasarlanın içində oturub, orada belə qriv falan yedik. Onda zal bu şəkil mənə ki, bu şəkil olan vaxtı. Çox şükür bu şəkil mən çəkirdim belə uşaqlar. Burası məndə yox idi, Azad zal. Zal deyirlər. Azad olsa həmişə bizim qəlbimizdə yaşayacaq. Nəinki Azad, bütün şəhidlərimiz. Danışmaq adam qurtarmaz Azadla olan xatirələrimiz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Bütün şəhid ailələrinə də səbir versin. Çox sağ olun. Çox sağ olun. Xatirə. Bizim xoş xatirələrimiz olub Azadla. Mən birinci sinifdən 9-cu sinifə qədər məktəbdə təhsil olmuşam. Yəni həmişə bizdə xoş xatirələrimiz olub. Bir yerdə məsələn əvəz demişik, gəzmişik, dərsdən sonra, dərsdən əvvəl, yəni bir yerdə olmuşuq. Yəni Azad elə bir zirvəyə qalxıb ki, biz o zirvəni insan görə biləcək bir insan deyilik, belə deyil. Yəni onunla biz həmişə fəxr eləmişik. Bundan sonra da bunu həmişə yad edəcəyik. Çox sağ olun bu təşkili. Bizim tədbirimizdə analar var. Mən o anaları çox gözəl tanıyıram. Bilirəm ki, kimlərin analarıdır. Hər birinizin qarşısında baş əyirəm. Hansımızın nə sözü varsa sırayla qısa da olmuş olsa anladım. Allah sizdən razı olsun. Allah sizlərdən razı olsun. Əsədin anası Səbuninin, Sənamın analarıdır. Mən tanıyıram hər birinizi və sizin qarşınızda baş əyirəm. Çox gözəl tədbir hazırlamışsınız. Borcumuzdur. Biz nə eləsək Azadın, Azad kimi qəhrəmanların qarşısında azdır.